insanlar çox sevinməsin. Yəni Ya bu seviniləcək bir şey deyil. Yemək şəbəkələrinə getdiyinizdə sizə bir nömrələmə verir, sizin bədəninizi müəyyən bir hizaya salır. Yəni halbuki gedirsiniz çayxana, istədiyiniz yerdə oturursunuz, sıralama yoxdur, çay istəyirsiniz, zəhmət olmasa dediyinizdə gətirmirlər kimi. Günümü qazana bilim, aylıq keçimimi təmin edeyim, yetərlidir mənə deyən bir zehniyyət kapitalizm ortaya çıxara bilməz. Çünki kapitalizm hər zaman artı kardan ortaya çıxır. Buna görə misal üçün Müslümanların protestanları kimdir? Kimdir? Günümüzdə misal üçün Vahabilər üçün Müslüman dünyanın protestanları deyirlər. Qərbin texnikasını alın, elmini alın, əxlaqını almayın şeyi var. Əslində tərsinədir, yəni əxlaqını almanız gərəkir ki, siz uğuru əldə edə biləsiniz. Necə oldu ki, inanc bir iqtisadi sistemin ruhuna çevrilə bildi? Max Weber'in protestan əxlaqı və kapitalizm ruhu əsəri bu sualın bəlkə də ən dərin və ya sorğulanmış cavabını verən bir əsərdir. Və əlbəttə ki, bu əsər və ya bu nəzəriyyə birbaşa ortaya çıxmış bir nəzəriyyə deyil. Bunun bütün danışdığımız mövzularda olduğu kimi, yəni heç bir əsər, heç bir fikir əvvəlki fikirlərdən müstəqil şəkildə göydən düşmə fikir deyil. Yəni bunlar mütləq şəkildə özündən əvvəlki nəzəriyyələrin, fikirlərin və ya gəlinən nöqtənin bir nəticəsi olaraq ortaya çıxır. Bu düşüncə də bax bu şəkildə meydana gəlibdir. Mən əvvəlcə belə bir sualla istəyirəm başlayaq. Weber bu əsəri hansı dövrdə yazdı və dövrün Avropası necə bir yeri idi? Bax, əvvəlcə buradan başlasaq məncə bir təməli də təşkil eləmiş olarıq. Təşəkkür edirəm Kövsər. Yəni, yenə çətin mövzularla üzə qoyursan bizi. Weberi anlatmaq, çox cəhsində bir proqrama sığdırmaq imkansızdır. Weber özü çox ensiklopedik bir şəxsdir. Dövrünün ən geniş əhatəli fiqurlarından birisidir. Weber öncə kimdir? Ondan başlayaq əsasən. Mən əslində əsər və müəlliflər arasında ayrımın qəti olaraq bir-birlərinin ayrılmasının gərəkdiyini müdafiə edənlərdənəm. Aha, nə mənaya gəlir bu? Yazarın ölmüş olması, yazarın hər hansısa əsər üzərindəki dominantlığının qırılması gərəkdiyini düşünürəm. Amma bunu bütün əsərlərdə eləmək olmur. Yəni xüsusilə sosial və fəlsəfi mətnlərdə, digər mətnlərin özündə də bunu tarixi şərtlər özü insana məcbur edir ki, o dönəmi geniş bir şəkildə ələ alasan. Weber 1864-cü ildə doğulub, 1920-ci ildə vəfat eləyib. Bu zaman aralığı Almaniya üçün, Almanlıq üçün çox önəmli bir zaman aralığı. Çünki Almaniya dağılmış bir, daha doğrusu bölüç bir haldan bütöv hala gəlir və yenidən dağılır. Bu Weberin həyatı ilə tam üst-üstə düşən bir tarixdir. Weber tamamilə bir imperiya, Alman imperiyası aydını hesab olunur. 64-71-ci ildə Almaniya birləşir və Birinci Dünya müharibəsindən sonra Almaniya imperiyası dağılır və Weber də bu şəkildə onun dağıldığını da görür və Weimar Respublikasının qurulduğunu da görür. Yəni bu aralıq ərzində Weber Almanlığın nə olduğu, Almanlığın necə ortaya çıxdığı, daha doğrusu modern dünyanın necə yarandığı, Almanların işləyiş forması. Yəni, bugün hər kəs deyir Almanlar saat kimidir, Almanlar dəqiqdir, Alman dəqiqliyi, Alman texnikası kimi. Türk kimi başlayıb Alman kimi bitirmək. Alman kimi bitirmək. Bu deyimlərin hamısının bir özəyi var. Yəni, Almanlar necə oldu ki, belə oldu. Weber bunu sorğuluyur. Yəni, Weber ekonomide, hüquqda doktor eləyib, iqtisadçıdır əsasən, hüquq sahəsini bilir. Əsasən çalışma sahələri 1880-90-cı illərdə birja sahəsində çalışır, daha birjanın nə olduğunu görməyə çalışır. Ənənəvi topluluqlarda əkinçi ekonomi politiğinin nə olduğuna maraqlanır. Yəni bunlar üzərinə
çox detaylı, yəni əlinə nə data keçirsə hamısını işləməyə həvəsli birisidir. Çox material, çox bəlgə və sənəd üzərində işləməyi sevən birisidir. Weber üçün 1897-1901-2 arasında bir böhran dönəmi var şəxsi olaraq. Belə dəliliyə yaxın bir böhran keçirir, xəstələnir, oxuması, yazması, bütün bunların hamısından uzaq qalır. Sadəcə şeydən bu maraq dairələrindən heç uzaqlaşmır, onları izləməyə çalışır. Burjua bir ailədən gəlir, yəni atası tacirdir, eyni zamanda millət vəkilliyi də eləyib, yəni qardaşı psixoloqdur, Alfred Weber, xanımı Mariana Weber, o da yazardı. Weberin həyatı ilə bağlı ən önəmli bioqrafilərdən birisi onundur. Yəni belə bir ailədən Weber kimi birisinin çıxması gözləniləndir və protestan əxlaqı və kapitalizmin ruhu 1904 və 5-ci illərdə 2 fərqli məqalə şəklində yazıb yayınladığı mətindir. Bu mətin əsasən nəyi ehtiva eləyir, nəyi dəyərləndirir və kapitalizmin necə ortaya çıxmasını. Yəni kapitalizmlə bağlı yeganə və yaxud da ki, ilk düşünən Weber deyildi. Ondan əvvəl də kapitalizmlə bağlı düşünənlər vardı. Paralelində də düşünənlər var. Zaten modernliklə bağlı danışmaq kapitalizm haqqında danışmaq deməkdir. Çünki kapitalist sərmayə modernliklə eyni bir hallanan bir fenomendir. Bunun üçün Weberdə modernliyi anlayan, modernliyi anlamağa çalışan, adlandırmağa çalışan, tərifini verməyə çalışan böyük fiqurlardan biri olaraq kapitalizmdən yan keçə bilməzdir. Amma kapitalizmi sadəcə bu əsərində deyil, bu əsərini davamlı yenilənən bir əsər olaraq görmək lazımdır. Çünki daha sonra ona edilən tənqidləri ələ alıb, yenidən onlara cavab verib. 1920-ci ildə hətta bu əsərin yeni nəşrinə bir ön söz də yazır. Daha sonra onun çox böyük ensiklopedik mətni olan ekonomi və toplumda da müxtəlif yerlərdə kapitalizmlə bağlı, iqtisadla bağlı görüşlərini bildiribdir. Sən girişdə maraqlı bir məqama toxundun. Bəlkə də burada hər kəsin anlayacağı bir məqam idi. Alman kimi başlamaq, Alman kimi çalışmaq. Kapitalizmi də bununla əlaqələndirir. Sərmayənin yığılması, kapitalın qorunması. Amma burada kapitalizmin ruhunu, kapitalizmin inkişafını bu baxımdan protestanlıqla əlaqələndirir. Bu necə bir əlaqədir? Ümumiyyətlə bunu da qeyd eləmək lazımdır bəlkə də izləyicilər üçün. Protestanlıq ümumiyyətlə necə bir anlayışdır, nə şəkildə ortaya çıxıb? Yəni ənənəvi xristianlıq belə deyək də katoliklikdir o dövrdə, evet. Protestanlığın çıxdığı dövrdə Avropada tək mərkəzli Papanın nəzarətində olan, dinin tamamilə yozumunun Papanın əlində olduğu, evet. Kilsənin əlində olduğu bir anlayış var. Bu anlayışdan bir sıyrılmadır. Bax, bu dövrləri istəyirəm bir anlayaq. Yəni, protestanlığın ortaya çıxışının, ümumi xristianlıq dünyasından ayrılmasının altında yatan əsas səbəb nədir? Bu, reformasiya hərəkəti deyirik də bu dövrə. Bax, burada protestan xristianlığını digərlərindən fərqləndirən hansı təmayüllərlə ortaya çıxır? Bəlkə bu mövzuya bir toxunaq. Mütləq, yəni bu işin özəyi əslində oradadır. Yəni ənənədən bir qopuş, katoliklikdən fərqli olaraq protestan etikasının necə bir modern kapitalizm ortaya çıxarması ilə Weber maraqlanır. Yəni reformasyon nədir? Reformasyon əsasən 1520-lərdə Martin Luther'in İncili Almancaya tərcümə eləməsi və katoliklikdən ayrılaraq yeni bir məzhəb qurduğunu elan eləməsi ilə başlayır. İlk dəfə İncil yerli dillərdən birinə tərcümə olunur. Yəni Latınca və ya Yunanca orijinalı olaraq qəbul olunan bu dillərdə mətinlər və yaxud da ki, ibadət edilirdi. İbadət vasitəçisi olaraq rahiblər, keşişlər və din adamları var idi. İnsanlar
Tanrı ilə əlaqə qurmaq üçün, Tanrıdan bağışlanma diləmək üçün, işlərinin yolunda getməsi üçün dualar eləmək üçün və yaxud da ki, sədəqə vermək üçün bunların hamısında kilsə və kilsənin din adamları vasitəçidirlər və onlar din üzərində dominantlığa sahib idilər. Yəni Tanrının nə istədiyini, insanların Tanrını razı salmaq üçün nələr eləməsi lazım olduğuna onlar qərar verirdilər. Və bu çox qısıtlı bir Tanrı ilə əlaqə idi. Çünki həftədə bir dəfə və yaxud da ki, günah işlədiyində gedib etiraf eləyərək Tanrı ilə əlaqəyə girmək, bir dəfə bazar ayinlərinə getmək, bu qədər. Yəni günün və yaxud da ki, həyatın geri qalanında insanlar çox Tanrıdan uzaq və yaxud da ki, Tanrı ilə əlaqələrini müəyyən zamana ertələyən bir yaşam sürürlər. Yəni belə deyək də, kilsənin nəzarətində din fərdi həyatdan çox institusional bir xüsusiyyət mi qazandı? Bəli. Yəni orada daha çox kilsə üzərindən din yaşantısı var idi. Protestanlıq nədir? Protestanlıq Allahla, Tanrı ilə fərd arasında, qul arasında hər hansı bir vasitəçinin olmayacağını, kilsənin burada vasitəçisi ola bilməyəcəyini və insanların ilahi mesajı oxuyaraq, öz dillərində oxuyaraq anlaya biləcəklərini və Allaha bu şəkildə ibadət edə biləcəklərini iddia eləyir və bu şəkildə ortaya çıxır. Protestanlıq əslində bir dinsizləşmə, dindən uzaqlaşma forması deyil, dinin özünə qayıdış olaraq özlərini təqdim edirlər. Çünki dinin gerçəkdə İsa'nın gətirmiş olduğu din katolikliyin və yaxud da ki, papaların, keşişlərin ortaya qoymuş olduğu dindən fərqli idi. Ona görə reformasyon deyir ki, dinin özünə qayıtmaq lazımdır. Yozlaşdırılmış, kilsə tərəfindən yozlaşdırılmış olan dindən uzaqlaşmaq, çünki o insanları Tanrıdan uzaqlaşdırır. Bu şəkildə birbaşa bütün insanlar üzərində Allahın mesajının qəbul olunması dinin özünə insanları İsa'ya qaytaracaqdır və bu şəkildə onlar gerçək bir dini yaşam sürə biləcəklər və bu həyatın bütün sahələrində, bütün zamanlar, yəni günlük olaraq insanların bütün məşğələlərində bunlar mümkün ola biləcəkdir. Bunu Weber protestan əxlaqının necə məsləyi ortaya çıxarması ilə əlaqələndirir. Weber'in məşhur terminlərindən Beruf calling'in, yəni çağrının, mesajın Almancasıdır və ilk dəfə protestanlıq tərəfindən ortaya çıxarıldığını deyir. Yəni bu Allahın çağrısı bir məsləyə dönüşür. Yəni bütün məsləklər, bütün işlər, günlük olaraq görülən bütün işlər əslində bir çağrıya cavabdır. Hocam, onu üstündən keçməyək, onun üzərində dayanacağıq, o məsələyə gələcək. Bəli. Çünki bu mövzunun özü məhz orayla bağlıdır. Mən bax, protestantlığın ortaya çıxışının üzərində biraz dayanmaq istəyirəm. Martin Luther əslində bir məzhəb ortaya çıxarmaq üçün deyil də, Bəli. yəni kilsənin monopoliyasını qırmaq üçün Bəli. ortaya çıxır və dediyin kimi xristianlığı öz orijinal, yəni Tanrı ilə münasibətimizə kilsə vasitəçi olmaq məcburiyyətində deyil. Burada işin bəlkə digər tərəfi də var. Çünki bu şəkildə məzhəblərin ortaya çıxdığı, böyük inqilabi hərəkatların ortaya çıxdığı dövrlərdə sadəcə məsələ dini mövzular ətrafında fırlanmır. İşin içərisində iqtisadi münasibətlər var, işin içində siyasi münasibətlər var. Kilsə sadəcə insanların dini həyatını tənzimləyən bir mexanizm olaraq ortada durmur. Bu knyazlara təsir göstərir, iqtisadi münasibətlərə təsir göstərir, torpaq üzərində ciddi hakimiyyəti var. Təsadüfi deyil ki, Martin Lutheri dəstəkləyənlər də knyazlar. Bəli. Yəni o kilsənin təhakkümündən və ya avtoritetindən, vergiləndirməsindən, avtoritetindən qurtulmaq istəyən qraflar, knyazlar, nə bilim, lordlar, Bəli. Nə deyəcəksə artıq. Bunların da Martin Lutherə əslində dəstəyi protestanlığın ortaya çıxmasını gətirib çıxarır. Əlbəttə ki, protestanlıq tək bir formada deyil. Yəni biz bunun hamısına ümumilikdə protestanlıq deyirik. Amma Weber təbii ki, burada protestanlıq özəldə isə Kalvinizmlə bəhs edir. Kalvinizmlə bəhs edir. John Calvin'in protestanlığı yeni bir yorumda, daha qatı bir yorumla ortaya qoymasının əslində
kapitalizm, modern kapitalizmi ortaya çıxardığını deyir. Yəni bütünlükdə Weber bütün protestanlığın şeyi ortaya çıxaracağını iddia eləmir yəni. İndi Kalvinizm üzərində dayanarıq. Protestanlıq protest sözündən gəlir. Bir baxıma kilsəyə qarşı çıxmaq, mövcud avtoritetə qarşı çıxmaq mənasında. Bu protestanlığın ayrılması ilə bərabər sonrakı dövrlərdə kapitalizmin də məhz bu coğrafyalarda inkişaf eləməsi dolayısıyla protestanlıqla bir əlaqənin olduğunu göstərirmi bizə? Weber'in əsas iddiası Weber'in iddiası budur. Əsas iddiası budur ki, modern kapitalizm protestan bölgələrdə ortaya çıxıb. Yəni Weber'ə tənqidlər var. Belçika kimi sənayenin inkişaf eləmiş olduğu yerlərdə, katolik bölgələrdə də protestanlıq var, amma kapitalizm var, amma Weber bunları çox ciddiyə almır. Onun əsas iddiası protestan bölgələrin modern kapitalizm ortaya çıxardığıdır. Tərsi yöndə ona tənqidlər var ki, bəs kapitalizm inkişaf elədi, o protestanlığı yaratdı. Weber bunların heç birini əslində ciddiyə almır. Onun bir ideal tip anlayışı var, bir səbəb nəticəsi var. Birinci zehniyyət, daha sonra nəticə, yəni protestan əxlaqi zehniyyəti kapitalizm ortaya çıxarır. Protestan bölgələrdə, çünki burada bayaq dedik, Berov anlayışının, yəni məslək anlayışının protestanlıqla əlaqəli olması, katolikliyin günlük yaşamı dominə eləyə bilməməsi, yəni protestanlıq insanlar belə düşünürlər ki, protestanlıq daha yumuşaq bir formadır, katoliklik daha qatıdır. Əslində tərsinədir. Katoliklik daha yumuşaqdır. Sadəcə vergiləndirməsi çox olduğuna görə və ya kilsənin orada dominantlığı çox bilindiyinə görə elə insanlar elə bilirlər ki, katoliklik daha qatı bir mexanizmdir, amma protestanlıq katoliklikdən daha qatıdır. Çünki o yaşamın hər sahəsini və günün bütün zamanında, bütün vaxtları, bütün eyləmləri dominə eləyir. Yəni dindarlığı bir baxma fərdi həyata indirir. Fərdi həyatı hər yerdə. Fərdi həyatın hər yerində indirir. Yaşamın bütün istiqamətlərində protestanlıq insanların ibadət halında olduğunu vurğulayır. Yəni bir çağrıya, mesaja qarşılıq gələn bütün eyləmlərin əslində ilahi olduğunu və ilahi razılığı qazanmaq üçün olduğunu və bunun üçün onların din tərəfindən nəzarət altında olması gərəkdiyini deyir. Yəni katoliklik əslində katolik anlayışda insanlar kilsə qarşısında öhdəlik daşıyırlar. Yəni kilsə papa səni bağışlayırsa, həftədə bir dəfə günah keşin yanına işləyəndə gəlib günahını bağışlasın, sənin işin bitmiş olur. Bəli. Amma protestanlıq gələndə artıq Tanrı ilə sənin birbaşa özünlə əlaqəli və onun qarşısında sən şəxsən özün məsulsan. Səni bağışladacaq. Məsələn, katoliklikdə belədir. Sən İsa'ya iman etdin, kilsəyə vergini verirsən, həftədə bir dəfə gəlirsən, sənin cənnətin hazırdır. Amma protestanlıqda bir bilinməzlik var. Yəni sənin Allah qatındakı dəyərinin və yerini bilmə şansın yoxdur. Bunu sənə bildirəcək birisi də yoxdur. Bunun üçün bir dənə vasitə var. Sənin dünyada uğur qazanman. Əlamət axtarırsan. Bəli, əlamət axtarırsan. Zəngin ola biləcəksənsə, olursansa, bu sənin Tanrı qatındakı, Allah qatındakı yerinə uyğun gəlir. Bundan da əmin deyilsən. Uyğun gəlir, bir bilinməzlik var orada. Bunu uyğunlaşdırmaq üçün, yaşamını buna uyğunlaşdırmaq üçün bir məslək. Yəni bütün fəaliyyətini Allahın səndən razı qalacağı formada çalışmaq, bu daha çox çalışmağa səbəb olur və kapitalizm bu şəkildə, yəni bu çox çalışmanın nəticəsində ortaya çıxır. Katoliklikdə bir ətalət var. Zaten sənin yerin bəllidir. Cənnəti qazanmısan. Çünki İsa'ya iman eləmirsən, Tanrıya iman eləmirsən, kilsəyə vergini verirsən. Uzaqbaşı indulgensiya var. Gedirsən pulunu verib cənnət satın alırsan. Cənnət satın ala bilirsən. Bəli. Bu məsələnin üzərində biraz dayanaq məncə. Çünki protestan əxlaqını təməldən anlamaqda fayda var. Protestan əxlaqının və protestanlığın təməl düşüncəsinin özəyini nədə görə bilərik? Yəni bunu necə izah edə bilərik? Protestanlıq əsasən Allah üçün edilməyən bütün eyləmləri qadağan edir. Yəni bütün işlərin, bütün insanın bütün işləri, yəni cinsəlliyi, yemək, içmə, iş görməsi, pul qazanması, bunların hamısı əslində Allahın razılığını qazanmaq üçün olmalıdır. Zövq üçün heç bir şey ola bilməz. Yəni zövqdən qatı bir asketizmlə söhbət gedir. Yəni protestanlığın asketik yorumu əslində kapitalizm ortaya çıxarır. Asketizm nədir? Çiləcilik, yəni sufilik
bizim cinahlardakı adlandırmasının sufilik, zöhd həyatı, yəni bütün dünyəvi zövqlərdən, arzulardan, istəklərdən arınaraq bədəni tamamilə disiplinə eləyərək, protestanlıq birbaşa bədənin disiplinə edilməsi ilə əlaqəli bir şeydir. Bunu danışacağıq, necə kapitalizmlə əlaqələndirilir. Disiplinə edərək bədənin şəhvani tərəflərini öldürmək və ilahi tərəflərini canlandırmaq. Protestanlıq tamamilə bunun üzərinə fokuslanıb ki, insan dünyəvi zövqlərə qapılmasın, yəni sekulyar olmasın. Ya bugünkü sekulyarlığın necə dönüşdüyünü anlatacağıq sonraki mərhələlərdə, amma ilk başlarda bunun tamamilə tanrısal və dini olduğunu qavramaq lazım. Yəni kapitalizm təməldə də modern dünya, reformasyon, bunlar tamamilə dinsel şey. Dindən uzaqlaşma, dini rədd etmə fəaliyyətləri, hərəkatları deyil. Bunlar bütün dünyanı yenidən dini qılma hərəkatı əslində. Yəni protestanlıq görür ki, insanlar Katolik kilsəsində və yaxud da ki, digər tərəflərdə bunlar dindən uzaq yaşayırlar. Yəni bunlar dinin özü deyil. Yəni bugünkü günümüzdə misal üçün Müslüman dünyasında radikal və yaxud da ki, fundamentalist qruplar, sonra cəmaatlar, bunlar müsəlmanlara nə deyirlər? Siz dini yaşamırsınız, yəni bu bütün gününüzün müəyyən vaxtlarına sirayət eləyir və yaxud da ki, eləmir. Və yaxud da ki, mən inandım deyirsiniz, amma inanandan sonra heç bir şey eləmirsiniz. Protestanlıq deyir ki, yəni və yaxud da ki, bu hərəkatlar deyir ki, dinin əslinə qayıtmaq lazımdır. Dinin əsl nədir? Bütün işlərin Allah üçün olması. Protestanlığın təməldə qayəsi və katoliklikdən ayrıldığı nöqtə buradır. Arada bir vasitəçi olmadan insanlar bütün işlərini özləri Allah üçün görərək Allah qatındakı yerlərini müəyyən etməyə çalışırlar. Bunun bir qarantiyası yoxdur. Burada belə bir şey də vardı protestanlıqda. Deməli, sən ümumiyyətlə, sən də bayaqlarım qeyd elədin, öz yerini, Tanrı qatındakı yerini bilə bilməzsən və əməllərin də səni xilas edə bilməz. Nəticə etibarilə, yəni, bəlli standart əməlləri yerinə yetirdim, bununla da Allah qarşısındakı öhdəliklərimi tamamladım, artıq rahat ölə bilərəm deyə bir şey yoxdur. Sənin bu çox bəlkə də mənə elə gəlir ki, ən çox hərəkət verici məqam bundan ibarətdir ki, sənin Allah qatında nə qədər dəyərli olduğun, Tanrı qatında nə qədər dəyərli olduğun, sənin bu dünyada necə uğur qazanmağından asılıdır. Yəni, əgər sən dinini həqiqi mənada yaşayırsansa, həyatını ona görə nizamlayırsan, həyatını ona görə nizamlayanda sənə bir uğur gəlir. Bəli. Və bu uğur onu göstərir ki, sən uğurlusansa, demək dinini düzgün yaşamısan və bu uğura görə də qiymətləndiriləcəksən o biri dünyada. Bu çox... Ki, Allah səndən razıdır ki, sənə bu qədər zənginlik verib. Demək ki, sən Allahın istədiyi kimi yaşadın, Allah sənə bu zənginliyi verdi. Bu baxımdan, bax, o zövq həyatından uzaq qalmaq, kapitalı əldə tutmaq. Məsələn, kapitalın əldə tutulması ilə bağlı da maraqlı yanaşmalar var, elə mi? Yəni, xərcləmək çox yaxşı şey görünmür. Qadağandır. Qadağandır. Yəni, zövq almaq, zövq üçün və yaxud da dünyalıq bir şeylər eləmək qadağandır protestanlıqda. Yəni, haramdır. Yəni, bunları eləmək olmaz. Çünki bunlar sizi Allahdan və dinin özündən uzaqlaşdıran şeylərdir. Yəni, burada katolikliklə və yaxud da ki, ənənəvi kapitalla modern kapitalın, yəni protestanlığın ortaya çıxarmış olduğu kapitalizm arasındakı fərq də əslində burada təzahür eləyir. Çünki ənənəvi tüccar nə fikirləşirdi? Yəni, katolik tüccar və yaxud da ki, digəri uzaq şərqdən baharat aldım və yaxud da ki, parfüm aldım, Çindən və yaxud da ki, Hindistandan parça aldım, gətirdim. Bir dəfə gətirdim, yüksək kara satdım, yetərlidir mənim üçün. Ticarətdə əsas ənənəvi ticarət, ənənəvi kapitalizmdə qayə nədir? Qayə çox kar eləmək. Bunda bir dəfə, iki dəfə, çünki davamlılıq yoxdur burada. Və bu davamlılıq olmadığı üçün onlar misal üçün düşünmür ki, bu dəfə satdım, amma az bir qiymətə, sonra yenə gələcəm, eyni adama satacağım, amma bu davamlı olacaq və orada bir birikim olacaq. Bunu düşünmür. Yəni, belə bir anlayış yoxdur onda.
O gəlir deyir ki, yüksək bir kara sataram, gedərəm pulla ya inkvizisiyadan şey alaram, cənnət qəbzi alaram və yaxud gedərəm baron olaram, lord olaram, qraf olaram, bir rütbə alaram və rahat bir şəkildə şatafatda yaşayaram. Yəni şatafat katoliklikdə və yaxud da ki, ənənəvi anlayışda, zehniyyətdə, çünki Weber üçün bu zehniyyət məsələsidir. Kapitalin necə olması ilə bağlı bir zehniyyət var. Yəni kapitallar nə fikirləşir? Məni şatafata, yəni ənənəvi tüccar nə fikirləşir? Məni şatafata çatdıracaq, yəni lüksə çatdıracaq olan işi görməliyəm. Çox kar və bir malikanə almaq, bir status almaq və orada işlət içərisində yaşamaq. Protestanlıq bunu qadağan elədiyi üçün protestan əxlaqına, yəni asketik əxlaqa sahib olan tüccar fərqli fikirləşir. O deyir ki, bir də dürüstlük burada önəmli olduğu üçün, yəni çox kara satmaq qadağan olduğu üçün az, amma davamlı kar və əldə olunan karı şatafata xərcləmədiyi üçün yeni bir yatırıma sövq eləyir, gedir yenidən eyni ticarəti təkrar eləyir, eyni yoldan gəlir. Burada bir sistemlilik var, burada bir hesablanabilirlik var. Yəni modern kapitalizmin rasionallığının təməlində bu var. Oradan gətirir, yenidən eyni adama satır. Eyni adama satacağını bildiyi üçün növbəti il onu allatmağı da düşünmür əslində. Amma ənənəvi tüccar deyir ki, bunu bir daha heç yerdə görməm zaten. Buna 10 qatına da satsın bir şey olmaz. Belə Allah qatında və yaxud da ki, dinin qarşısında belə bir yəni doğru dürüstlük anlayışının dinin təməli olmamasından dolayı, onun ticarətinin də təməli olmamasını ən doğru hilə necə idi o atasözü? Dürüstlükdür. Dürüstlük ən doğru hilədir. Nədir? Belə bir şey var. Protestanlıqda təməl bu şeydir. O Franklin'in Amerikan o Franklin var, o dolların üzərindəki vətəndaşın həmin vətəndaş o deyir ki, yəni bu doğruluğa fokuslanır ki, yəni tüccarın doğru olması eyni ticarəti dəfələrlə az olsa da dəfələrlə yenidən eyni ticarəti görə bilməsinin zəminidir. Bu da protestanlıqda var. Yəni ənənəvi tüccarlıqda, ənənəvi ekonomidə bu yox idi. Bu mənada bəzən biz şərqlə qərbi iş əxlaqı baxımından müzakirə edəndə bəzi bizim müsəlman aydınların fikirləri yada düşür. Bu müxtəlif şəxslərə istinad olunan bir söz var. Bunu Cəmaləddin Əfqaniyə də aid edirlər, Muhammed Abduha da, nə bilim İqbala da aid edirlər. Mehmet Akifə də aid edənlər var. Hər kim olur olsun fərq eləməz. Söz bundan ibarət idi ki, qərbə getdim, qərbdə gəzdim, Avropanı gəzdim, İslam gördüm, müsəlman görmədim. Şərqdə müsəlman gördüm, İslam görmədim. Bəlkə də bu o məslək etikası, bunu bugün də problemli məsələlərdən biridir. Bugün də şərq dünyasında yeni aydınlar əxlaq məsələsi üzərində xüsusilə dururlar. Hətta bəziləri bu coğrafyaların ən böyük probleminin əxlaq, etika problemi olduğunu söyləyirlər. Bu qədər təmələ rağmen, bu qədər bazıya, dini referansa rəğmən insanların şəxsi fərdi həyatında, əxlaqi keyfiyyətlərində bunun təzahür etməməsi problem olaraq görülür. Necə ki, bir işi almanın görməsi ilə başqa birinin görməsi arasında ciddi fərq var. Yəni, dünyada da belə bir anlayış var. Yəni, onların gördükləri işlərə baxaraq, yəni bu yüzlərlə, minlərlə təcrübə əsasında çıxmış bir şeydir. Yəni, burada bir qərb heyranlığı yoxdur. Yəni. Adamların işləri bunu göstərir ki, yəni bir işi gördüyü zaman onu ən doğru şəkildə görmək. Bugün nə qədər yəni o protestanlığın ilk dönəmlərindəki o etik və ya moral dəyərlərlə əlaqədar olmasa da, çünki yəni o dini yaşantı həyatından çıxsa da bunları bir alışqanlıq halına gətirmiş bir cəmiyyətdən söhbət gedir. Başlanğıçda bunları din, mənəvi dəyərlər onlarda qazandırıb bu keyfiyyətləri. Daha sonra baxırsan ki, məsələn, ateistdir, heç dini bir dəyəri yoxdur, amma yenə də o iş əxlaqı, iş etikası üzərində dayanır. Dünya içərisində asketizm
Yəni dünyada yaşayırsan, asketizm bu mənada protestanlığın asketizmi səni dünyadan kənarlaşdıran, cəmiyyətdən kənarlaşdıran, zöhd həyatını bizdə zöhd həyatı təsəvvürü belədir də, yəni nə qədər az pulun varsa, nə qədər dünyalıqla əlaqəlisənsə, o səni asketik həyatdan, zöhd həyatından o qədər uzaqlaşdırır. Maksimum dərəcədə uzaq olmağa çalışmalısan. Amma protestanlıqda sənin dünya həyatı içərisində olman önəmlidir. Yəni Bəli. sənin asketik həyatın Dünyanı qazanman lazım ki, axirətini dünyanı qazansın. qazanmalısan. Ya, Weber'in İslamla bağlı çox yorumu yoxdur açıkçası. Yəni ekonomi və toplumda iki səhifəni çox aşmaz. Müxtəlif yerlərdə də biraz çox şeyləri bilir. Əsas aşağı yuxarı hadisələri bilir. Zamanı yetməyib buna çalışmağa. Bəlkə Weber və İslam bölümünü ayrı bir zamanda Weber'in İslamla bağlı görüşlərini işləmək olar. Orientalist bir baxış açısına, yəni dönəmin Avropa aydınlarının ümumi mənzərəsi Weber'də də görünür. Weber'də mən bunu şeydən oxumuşdum, Sabri Ülgəner'dən. Onun zehniyyət, yəni Weber'in protestan əxlaqı və zehniyyət məsələsini Sabri Ülgəner çalışıb Türkiyədə. O deyir ki, Weber İslamın əslində ilk olaraq protestanlığı, daha doğrusu kapitalizmi, modern kapitalizmi ortaya çıxara biləcəyini düşünübdür. Bilmirəm, bunu Weber'də şeyini görmədim. İzlərini görmədim açıkçası. Məncə Weber fərqli fikirləşir. Protestan əxlaqı ilə də çox üstə düşmür, amma belə bir yorumu var. Daha sonra isə sofular onu bozurlar deyir. Aha. Çünki ilk ortaya çıxanda İslam çox dinamikdir. Yəni protestanlığı ortaya bazara çox hakim olmağa çalışır, bazar qurmağa, yəni zəngin olmağa və yaxud da ki, sövq eləmə şeyləri var. Daha sonra sufilər sənin dediyin o zöhd həyatında dünyadan nə qədər uzaq olarsa, çiləxanaya nə qədər yaxın olarsa, o qədər Allahın razılığını qazana biləcəyini düşünmə anlayışı, yəni sufilikdə, sufiliyin müəyyən bir zaman sonra genel olaraq İslam dünyasına fikri olaraq, zehniyyət olaraq hegemon olmasından sonra Müslümanlar bu şeyini itirirlər deyir. Belə bir yorumu var. Amma məncə Weber'in bu protestan əxlaqında ortaya qoymuş olduğu ənənəvi və modern kapitalizm arasında İslam əslində ənənəvi kapitalizmə çox uyğun gəlir. Çünki çox qənimətçi bir anlayış var. Çox bir yerlərdən sərvət tapmaq, çünki fətihçi bir din olduğuna görə başlarda fəth oradan qənimət, burada bir pulun toplanması, amma bunun işlənməsi, təkrarlanması kimi modern kapitalizmin ortaya çıxardığı bir aura əslində ilk İslam dövründə yoxdur. Yoxdur, bəli. Yəni o kapitalın əldə tutulması. Amma belə bir zehniyyət mümkün ola bilər. Çünki peyğəmbərin zəngin və güclü müsəlmanı digərlərindən daha faydalı və fəzilətli hesab eləməsi, daha sonra bazarın və yaxud da ki, pul məsələsinin, kapital məsələsinin İslam və müsəlmanlar üçün o dövrdə çox əhəmiyyətli yer tutması bəlkə ola bilərdi. Yəni bilmirik, amma olmuyor. Olmuyub. Çünki əslində yenə Weber üçün ola da bilməzdi. Weber'ə görə ola da bilməzdi. Çünki kapital, yəni pul münasibətləri dünyanın hər yerində olub. Romada olub, antik Yunanda olubdu, Çində olub, Afrikada hər yerdə. Çünki bu mübadilə, alış-veriş bu insanın toplumsallığının təməlində bu var. Amma modern kapitalizm hesablana bilən, sülhə yatqın, təkrarlana bilən, daha sonra bir təşkilatı bir yapı olaraq bir modernizm, daha doğrusu kapitalizm sadəcə modern və rasional bir halda protestanlığın nəticəsi olaraq ortaya çıxa bilər. Protestanlığın nəticəsi olaraq ortaya çıxa bilərdi. İslam düşüncəsindəki məsələlərə toxundun. Düzdür, var, müəyyən referanslar var. Amma bir zehniyyət yoxdur. Bir zehniyyət yoxdur, amma Bəli. gündəlik insanların gündəlik həyatına bu şəkildə, yəni protestanlıqla müqayisə edə biləcəyimiz bir nümunə yoxdur. Hə, var, işinizi gördüyünüz zaman ən yaxşı şəkildə görün. Bəli. Amma bunlar fərdi tövsiyələr, buyruqlar şəklində qalır. Yəni bir müsəlmanın həyatını konkret bu istiqamətə yönləndirəcək bir anlayışdan söhbət getmir. Güclənin deyir, güclü olun Bəli. filan, amma bu güclü olmaq Bu çox konjekturaldır da, yəni o rəqiblərlə əlaqəli bir şeydir. Rəqiblərlə mübarizə aparmaq, Bəli, bəli. onlarla mübarizə apara biləcək bir mövqeyə çatdırmaq üçün də əslində irəliyə doğru bir hədəfin
hədəflə bağlı bir şey deyil. Yəni o anda güclü olmaq lazımdır, zəngin olmaq lazımdır, bazara hegemon olmaq lazımdır. Yeni alternativ bir bazar qurmaq lazımdır. Məsəl üçün Mədinədə Yahudilərin bazarının alternativini müsəlmanlar qururlar. Yəni bir şey var. Yəni bu tarixi şərtlərlə bağlı bir şeydir, amma bu şəkildə modern kapitalizmi ortaya çıxara biləcək bir zehniyyət formalaşmayıb. Bunun üçün biraz zaman da lazım idi. Çünki modern kapitalizm sadəcə bununla əlaqəli deyil. Yəni müstəmləkəçilik, dəniz səyahətləri, dəniz yolunun kəşf olunması, sənayenin inkişafı, elmi inqilablar, bunlarla birlikdə əslində total bir halda mümkün ola bilib. Amma Weber əslində birbaşa, Weberin yanlış anlaşıldığı məqamlardan birisi, Weber modern kapitalizmin ortaya çıxmasını sadəcə səbəb olaraq protestan əxlaqını görmür. Digər şeyləri də bilir. Sadəcə Weberin üslubu budur. Yəni sosioloji anlayışı, yorumlamacı western bir metodolojiyaya sahibdir. Eyni zamanda onun ideal tip deyə tarixi anlayarkən, müqayisə edərkən, yorumlayarkən istifadə etdiyi tipolojilər var. Buna ideal tip deyil. İdeal tip bu şəkildə, misal üçün ideal tip modern kapitalizm və kapitalizmin ruhu, protestan əxlaqı, bunlar ideal tiplərdir. Bilir ki, protestan əxlaqı tam olaraq onun ideallaşdırdığı şəkildə, kristallizə elədiyi şəkildə deyil. Amma maksimalizə eləyir, protestanlığı da maksimalizə eləyir. Bunların bu kavramlarla əslində hadisəni anlamağa və yorumlamağa çalışır. Bunun bütün zamanlarda, bütün protestan yerlərində bu şəkildə mümkün olmadığının zaten fərqindədir. Əlbəttə ki, başqa nümunələri də bunun dünyanın başqa yerlərindən də başqa nümunələr də göstərmək olar. Tutaq ki, yer gəlində məsələn Yaponiyanı göstərərsən, deyərsən buradakı kapitalizmin buradakı inkişafını və ya iş əxlaqının buradakı inkişafını başqa səbəblərə bağlamaq olar. Deyilmi? Bu gün artıq insanlar protestanlaşdığı üçün əslində bu şəkildə kapitalist ola bilirlər. Protestan əxlaqı kapitalizmlə bərabər sirayət edilib. Bəli. Protestan əxlaqı bir məsələyə Beğofa dönüşdüyü üçün, yəni bir sistematizə olduğu üçün, o davamlı təkrarlandığı üçün dini aurası, yəni etiği qalmasa da bu sistem hələ də davam edir. İnsanlar bu sistemin içərisində girdikdən sonra eyni şəkildə zaten davam etməyə çalışırlar. İşləməyə çalışırlar. Burada hədəf artıq Allahın razılığını, Tanrının razılığını qazanmaq deyil, amma uğurlu olmaqdır. Yəni niyyət və fərqlənsə də sistem eyni şəkildə işləyir. Buna görə misal üçün müsəlmanların protestanları kimdir? Günümüzdə misal üçün Vahabilər üçün Müslüman dünyanın protestanları deyirlər. Çünki onlar günlük bütün yaşamı Allahın razılığına reduksiya elədiklərinə görə bu şəkildə adlandırırlar. Davamlı pul qazanma, hər şeydə uğurlu olmaq kimi. Mənə bu biraz qəribə gəldi. Onu bəlkə üzərində bunu ayrıca dayanmaq lazımdır. Bilmirəm, tam olaraq mənə Weber və İslam bölümü eləyəndə bəlkə onu işləyərik. Burada digər bir məsələ var. Yəni nədir o məsələ? Müsəlman dünyada iş əxlaqı müəyyən ölçüdə həyata sirayət etdiyi məqamlar olsa da kapitalın yığılması barəsində problem var. Bunu İslam hüququ da şərtləndirir. Bəli. Yəni miras bölgüsü deyilən bir şey var. Bəli, yəni sən vəfat etdiyin zaman kapital tamamilə dağılır, yəni bölüşdürülür. Onu 4/1, buna 5/1, ona 8/1. Digər tərəfdən maddi yardım təşviq olunur. Yəni əlində pul tutmaq deyil də yəni pulu tutmamaq. Yəni nə qədər çox xərcləsən, insanlara yardım eləsən, sənə qalan əslində odur. Yəni bu mənada etik fərq var. Yəni etik fərq var, bəli. Pulla, kapitalla insan arasında etik və zehniyyət fərqi var. Protestanlarla müsəlmanlar arasında. Bayaqlarım sən dedin ki, yəni kapitalizmi mənimsəyənlər eyni zamanda gizli zehniyyət olaraq protestanlığı da mənimsəyirlər. Əslində bir zamanlar İslamın da yayılmasında belə bir faktor var idi. Məsələn, İslam İndoneziya dünyanın ən böyük müsəlman ölkəsidir. İslam İndoneziyada necə yayılıb? Ticarət əxlaqı vasitəsilə yayılıb. Yəni bunu
araşdıranlar bu şəkildə təqdim edirlər ki, əvvəllər müsəlmanlar o bölgələrə ticarət üçün gedib gəlirlər. Ticarət üçün gedib gəldikləri dövrdə yanlarında bir hüquq sistemi də aparırlar. Yəni bir şeyi alırsansa bunu yazacaqsan, bu ticari münasibətlər nə şəkildə olacaq? Onların əlində mövcud bir ticari sistem yoxdur. Bir hüquq sistemi yoxdur. Amma müsəlmanlar konkret bir hüquq sistemi ilə bərabər gedirlər. Dolayısıyla o hüquq sistemi onlara bir asanlıq təmin edir. Ticarətdə, alış-verişdə bir rahatlıq təmin edir. Əvvəlcə hüququ götürürlər. Daha sonra o hüquqla bərabər İslamı mənimsəyirlər. Bu baxımdan o kapitalizmin yayılması ilə protestan zehniyyətin də kapitalizmlə bərabər yayılması maraqlı bir məqamdır. Kapitalizmin hesablanabilir olması, yəni kapitalizm və onun inkişafının hesablanabilir olmasından da bəhs edir Bəli. Weber. En önemli kısım zaten demək olar ki, Weber'de burada bu en önemli kısımlardan birisi. Çünkü devam eden bir proje olduğuna göre o sonraki farklı şeylere de bir tarih felsefesinden çok bir sosyoloji elemeye çalışıyor. Ona göre bir bütüncül bir şey vermeye çalışır bize. Ənənəvi ticaretten farklı olarak modern kapitalizm hesaplanabilir olması lazım. Yani prognozlaşılabilir olması lazım. Ənənəvi ticarette yani aile bütçesi ile iş bütçesi ayrı değil. Yani gelen para, gelen pul, giden pul bunlar yazıldığı defter bir dənədir və yaxud da ki dəftərə yazılmır. Ama modern kapitalizmle birlikte bir meslek ortaya çıktığına göre bunun yeri de ortaya çıkmalıdır. İş yerleri farklıdır. Bu iş yerleri hesaplama üzerine kurulubdur. Yani ne kadar kar elde ediblər, ne kadar xərclənibdir, ne kadar kazanılacaq, kazanılabilir. Bunların hamısı aslında hesaplanabilir olmağa dayandığına göre. Çünkü o zamanlar elmi inqilablar da başladığı için, yani o dönemde artık her şey rasyonalize olmağa başladığı için ağılla yani ölçülmesi, ağılla uygunlaştırılması lazım. Katolik və yaxud da ki protestanlıqdan öncəki yəni və yaxud da ki modern kapitalizmdən öncəki ənənəvi kapital anlayışında bunların heç biri yoxdur. Yəni onlar düşünürlər, onlar məsələyə bu şəkildə baxmadıkları üçün bir zehniyyət fərqi olduğuna görə, amma burada hər şeyi doğru lazımı yerində eləmək lazımdır. Yəni o zamanlarda rasyonalizm olmadığı üçün, daha doğrusu modern anlamda rasyonalizm olmadığı için bunlara çok gerek yoktu. Ama rasyonallığın temel özelliği sülhçü olması lazım. Yani evveller müstəmləkə, fəthi, işğal və yaxud da ki bir dəfəyə yüksək kar əldə etmək fokuslandığı üçün sülh yenidən eyni adamla dəfələrlə təkrarlanan bir ticaretin kurulması bu hesaplanabilirliğin özelliğidir. Yani növbəti il eyni ticaret eləyəcək, daha çox bəlkə ticaret eləyərik, başqa yerlərdə ticaret eləyərik. Bunun davamlılığını təmin edən təşkilati yapı, dəftərin olması, yəni iş dəftərlərinin qurulması, iş məkanlarının olması, yəni tüccarların artıq bir məkan olaraq iş məkanları ortaya çıxarmaları, bunun təşkilatı olaraq qurulması, yəni modern rasyonal kapitalizmin təşkilatı bir kapital olarak ortaya çıkması hesaplanabilir olmasıyla əlaqəlidir. Yəni bir bugün çıxdım da bir şey sataram, satmaram, ticarətdən, yəni belə şeye bağlı değil, yani şansa bağlı değil. Şansa, təsadüflərə bağlı. Yəni, dəniz yolu ilə gedərəm, orada bilməm batarıq, batmarıq və yaxud da gedərəm daha yaxşı aldıda biləcəyim bir zəngin taparam, ona sataram xalıları və yaxud da ki baharatları, gedərəm lord olaram deyə belə bir anlayış olmadığına görə gedərəm filan yerə satacağam, filan qədər satacağam, filan şey eləyəcəm. Bunu elədikdən sonra bu malları filan yerə yatıracağam, bu karı filan yerə yatıracağam, oradan gələni bunu eləyəcəm deyə bir hesaplama sistemi qurduğuna görə modern rasyonal kapitalizm bu ənənəvi kapital anlayışından fərqlənir. Bizim bunu gündəlik həyata endirəndə belə bir mənzərə çıxır adətən. Məsələn, qərbdəki bir yaranan bir şirkət, kapitalist bir şirkət
uzun vədədə zəngin olmağı Bəli. hədəfləyir. Yəni uzun vədədə, yavaş-yavaş, mərhələli-mərhələli, etap-etap böyüməyi arzu edir. Bizdə iş quran insanlar 3 gün içərisində zəngin olmağa çalışırlar. Bundan ziyadə, yəni Bakı küçələrinin loteriya məkanları ilə dolu olması. Yəni belə bir zehniyyət yoxdur, yəni anında zəngin olmaq. Yəni loteriya, qumar şeyləri, bu yaz poz, qazan bilməm Şans bir şeylər, oyunları. şans oyunları, yəni şans məsələsi. Yəni bunun ilahi bir təqdir olmasını gözləyir insanlar. Yəni türkçədəki o tabirlə köşəyi dönməyi fikirləşir. Yəni mənim bir Allahın razılığını qazanmaq üçün səhərdən axşama qədər bir əziyyət çəkməm və yaxud da ki, hər yerdə işləməm və bir məslək qazanmağımdan ziyadə Tanrı mənə bir şey göndərsin. Lütf eləsin. Lütf eləsin. Bir şans versin. Ki mən onun dəyərini bilim. Burada zehniyyət fərqi var. Tanrı mənə versin, mən onun qatındakı dəyərimi bilim. Mən zəngin olum, Tanrının yerindəki yanındakı Dəyər müəyyən olsun. Müəyyən, ən azından nisbətən müəyyən olsun. Buradakı zehniyyət fərqi çox inanılmazdır yəni. Bunun üçün qərbdir bizik yəni. Yəni Bakının kapitalizm təbii ki buralarda var. O da oradan buraya gələn bir şeydir, amma bir zehniyyətin olmaması görünür yəni. Həm şirkətlərdə görünür, şirkətlərin etikasında görünür. Yəni qərb mənşəli şirkətlərin davranış biçimləri ilə, yaratdıkları gündəlik yaşam ritualları ilə, yəni necə davranmanız gərəkdiyini öyrətməsi ilə yerli şirkətlər arasında çox fərq var. Yəni insanlara bir nizam-intizam, bir bədənin disiplin edilməsini öyrədir bu kapitalist şirkətlər. Yəni siz bank sisteminə getdiyinizdə sizin növbəyə məcbur qılması və yaxud da ki kahvecilərə getdiyinizdə, McDonald's kimi yemək şəbəkələrinə getdiyinizdə sizə bir nömrələmə verir, sizin bədəninizi müəyyən bir hizaya salır. Yəni halbuki gedirsiniz çayxana, istədiyiniz yerdə oturursunuz, sıralama yoxdur, çay istəyirsiniz, zəhmət olmasa dediyinizdə gətirmirlər kimi şeylər yəni. Bir dağınıqlıq var, bir sistem yoxdur. Bu kapitalist, protestan əxlaqına sahib olmayan, zehniyyətinə sahib olmayan topluluqlarda. Onlar çox dağınıq yaşayırlar. Bədənin disiplinə edilməsinə çox qarşı gəlirlər. Halbuki protestanlıq bədənin tamamilə sistemə uymasını tələb edir. Siz bədəninizi tamamilə sistemə uyduracaqsınız ki, bədən yanlara qaça bilməsin. Və bu zaman disiplinin olduğu yerdə bir uğur gələ bilər. Yəni, təhsil uğurların, təhsil və yaxud da digər şəkillərdə uğurlarından bəhs edən insanlar hər zaman bədəni istəklərinə boyun əymədiklərini deyirlər. Gecə yatmamaq, gəzməmək, ona bu kimi və yaxud da ki, hər istəyən oyun oynamamaq kimi misal üçün zehni dağıdan və yaxud da ki, sizin məsləyinizdən uzaqlaşdıran bütün şeylər nə varsa onların rədd edilməsini tələb edir əslində protestan etikası. Bu gün amma belə bir şey yoxdur. En azından bizim cəmiyyətdə belə bir şey yoxdur. Yəni uğur qazanmamağımızın təməlində o dedi, keçən dəfə səninlə danışdıq. Türkiyədə, bizdə qərbin texnikasını alın, elmini alın, əxlaqını almayın şey var. Əslində tərsinədir. Yəni əxlaqını almanız gərəkir ki, siz uğuru əldə edə biləsiniz. Şeyi alırsınız, nəticəni alırsınız, amma sizdə belə bir əxlaq, belə bir zehniyyət olmadan bu işləmir zaten burada. Bu da maraqlı bir şeydir. Sən deyirsən ki, qərbin əxlaqını alın. Əxlaqını almaq lazımdır ki, qərb kimi irəliləyə biləsiniz və yaxud da ki, onların qurmuş olduğu sistem sizdə işləyə bilsin. Əlbəttə. Yəni belə deyək də, yəni şey alırıq biz, xəstəxana sistemlərini mən görmüşəm. Xəstəxanada növbə sistemlərinin hamısı bu şeydir, xarabdır. Və yaxud da ki, xarab eləyirlər ki, şeylər işləsin. Yəni orada tibb bacılarının növbə sistemini özü qursun və oradan 1-2 manat qazansın. Düşün ya, belə bir doğruluğu, yəni dürüst olmağı pozan bütün eylemlər kapitalizmin ortaya çıxmasına əngəl olur. Weber'in iddiasına görə insanlar təbiətləri etibarilə çox pul qazanmağa, zəngin olmağa, disiplinli olmağa yatqın deyirlər. Mənim günlük yaşantım üçün nə qədər lazımdır? Bunu qazanım yetərlidir. Yəni gündəlik həyatını davam etdirə biləcək, yəni daha zəngin olum, daha fərqli şeylər olsun. Belə anlayış yoxdur onda. Günümü keçirim, yəni bugün Azərbaycanın ümumi mənzərəsi bu şəkildədir. Günümü qazana bilim, aylıq keçimimi təmin edeyim, yetərlidir mənə deyən bir zehniyyət kapitalizm ortaya çıxara bilməz. Çünki kapitalizm hər zaman artı kardan ortaya çıxır. Əlavə karın toplanması ilə, birikməsi ilə mümkündür.
Yəni bu gün Azərbaycanda evdən çölə çıxan insanlar protestan etikasının xaricində əvvəlki etik, daha doğrusu əvvəlki qəsbkar və şansa dayalı bir zehniyyətə sahib olduğu üçün bu gün kimdən nə qədər qabağa düşərəm, kimdən nə qədər oğurlayaram, kimə ataram, dırnaq arasında bunlar jargon olduğu üçün istifadə edilir. Yəni kimə ataram anlayışı ilə günə başlayan bir zehniyyət təməldə bir kapitalizmin ortaya çıxması mümkün deyil. Yəni. Dünyanın sehrinin pozulmasından bəhs etdiyi bir məsələ var. Bu nəyi ifadə edir? Weber ona şey deyir. Entziehung der Welt deyir. Yəni dünyanın ovsununun pozulması. Elmi inqilablar və protestanlıqla birlikdə paralelində baş verən elmi inqilablar, aydınlanma, humanizm kimi coğrafi kəşflər və digərləri. Bunlar paralelində nəyə gətirib çıxarırlar? Yəni başlanğıcda protestan etikası, yəni və yaxud da ki tüccarlar sırf Allahın razılığını qazanmaq üçün bu məsələ etikasını həyata keçirirlər. Amma bu bir nəsil, iki nəsil sonra bir sistemə oturduğuna görə bunun içərisinə girən insanlar Allahın razılığını qazanmaqdan ziyadə bu iş belə olduğuna görə belə eləməyə başlayırlar. Yəni bu artıq bir sekulyar bir rejim ortaya çıxarır və dünya hesablanabilir olduqca, rasional olduqca, yəni modern rasionallıqdan söhbət edir. Rasional, hesablanabilir və proqnozlaşdırılabilir olduğu müddətcə, yəni artıq burada şey itir. Yəni Allahın razılığını qazanma, onun qatında öz yerini təyin eləmə anlayışları aydınlanma ilə birlikdə dinin geri, protestanlıq da olsa dinin geri plana atılması ilə birlikdə bu mənanın itirilməsinə, yəni dünyanın ovsununun yox olmasına səbəb olur. Weber'in yorumu bu şəkildədir. Yəni dünya sistem eyni şəkildə davam edir, amma protestan etikası artıq sıradan çıxır. Yəni protestan etikasının sıradan çıxması dünyada insan eylemlərindəki o anlamı da uçurur. Yəni o anlam ovsun yox olub gedir, amma sistem eyni şəkildə qalır. Sistem kapitalist mexanizm olaraq davam edir. Onun təməlində onu ortaya çıxaran protestan etikası isə artıq yoxdur. Bu da mənanın itməsi. Dünya çünki tanrılar Allah tərəfindən müəyyən edilmişdi. Allah oraya bir anlam vermişdi, ona bir məna qatmışdı. İnsanlar Allahın qatmış olduğu mənaya ayaq uydurmağa çalışırdılar. Halbuki zaman keçdikcə dinin zəifləməsi, kilsənin protestanlıqla, yəni reformasyonla zəifləməsi, aydınlanma ilə birlikdə din və inanc anlayışlarının zəifləməsi, yəni artıq qərar verici mexanizm, məna verən mexanizm tanrı deyil, artıq insan özü oldu. Yəni humanizmlə birlikdə insan tanrının yerinə keçir. Nietzsche ilə birlikdə insan öldürülür. Weber Nietzsche'dən çox təsirlənibdir. Tanrı ölür, artıq məna verə biləcək, daha doğrusu məna verə biləcək bir şey yoxdur. Verə biləcək olan şey də öldü artıq. Onu biz öldürdük və bir din sosiologiyasından bağlı olan mətnlərdə deyir ki, artıq əvvəllər dünyaya məna verən, dünyanın ovsununu mümkün qılan bir dənə tanrı var idisə, bir dənə məna mənbəyi var idisə, artıq bunlar çoxdur. Yəni o kapitalizmin o gətirmiş olduğu vitrində satıla bilən olan şeylərin çoxluğu kimi dəyərləndirilir. Artıq tanrı məna verən mənbələrdən sadəcə biri ola bilər. Sadəcə biri ola bilər. Yəni məna verən vitrində bir çox mənbə var artıq. Bir çox mənbə var. Onlardan sadəcə biri ola bilər və bu Weber'in ortaya çıxmış olduğu dövrdə o modernizmə qarşı olan tənqidlər, tanrı, bu kimi mübarizələrdə tanrı sadəcə yönlərdən biridir. Bütün mübarizəni yönləndirən və mübarizələr arasında savaş və yaxud da ki barışı təmin edən güc olmaqdan çıxıbdır. Mübarizənin içərisindədir artıq. Kimi? Rasional kapital satmaq üçün mal istehsal edən kapitaldır. Əvvəl ehtiyacı olanı. Amma rasional kapitalizmdə, modern kapitalizmdə isə yeni ürünlər, yeni məhsullar ortaya çıxıb bunların yəni bugünkü AVM, mol
və yaxud da ki Instagram kimi yerlər, yəni insanlar yeni satıla biləcək şeylər istehsal edirlər və bunları reklamını edirlər. Kapitalizm budur yəni. Əvvəlki çağlarda və yaxud da ki başqa yerlərdə niyə kapitalizm yox idi Weber'in izah elədiyi biçimdə? Niyə əmtəl münasibətlərinin olduğu Çində, dünyanın hər yerində kapital var idi, amma modern Weber'in anlatdığı şəkildə kapitalizm niyə protestan ölkələrdə, protestan coğrafiyada ortaya çıxdı? Çünki onlar reklam edir və yeni satılacaq ürünlər, məhsullar ortaya çıxarırdılar. Bazarın ortaya çıxması, yəni ona görə pasajlar protestan bölgələrdə ortaya çıxır. Çünki orada bir çoxlu mağazalar var və hər kəs oraya öz məhsulunu satmağa satacaq yeni məhsullar gətirir. Əvvəlki çağlarda tüccar nə idi? Sadəcə çay gətirirdi. Sadəcə baharat gətirirdi. Sadəcə Hind parçası gətirirdi. Amma bu kapitalist tüccar, modern kapitalist tüccar isə bunların hamısından gətirir ki, daha çox kar əldə eləsin. Daşdəmir, son olaraq mövzu həddindən artıq genişdir və əhatəlidir. Mən bu mövzunu təklif edəndə ki, belə bir mövzu işləyir, sən dedin ki, 12 veriliş çəkməliyik buna. 12 çoxdur. Bizim ona ən azından hal-hazırda, yəni fiziki imkanlarımız əl vermir və bunu biz bir mövzuya sıxışdırdıq. Ona görə bəlkə gələcək mövzularımızda bununla əlaqələndirərək mövzuları danışsaq, o mövzuların içərisində də yenə bu məsələnin müxtəlif komponentlərinə toxuna bilərik. Qısa bir sonluqla bitirək. Bunu da bu barədə də bir sözünü alıb və ya bu mövzunu bağlamaq daha yaxşı olar. Weber deyirdi ki, insan dəmir qəfəsdədir. Bu dəmir qəfəsdə sözünü necə anlayacağıq biz? Weber'in mətnin sonlarına doğru belə bir şeydən bəhs edir. Əslində yəni mən gördüyüm qədərilə birə-bir dəmir qəfəsdən bəhs eləmir. Yəni getdikcə dünyanın dəmir bir qabuqla örtüldüyündən filan. Birbaşa dəmir qəfəs terminologiyası yoxdur. O mütəxəssislər deyirlər ki, o Talcott Parsons'un Weber'i çox cılız bir şəkildə o termini dəmir qəfəs olaraq, iron cage olaraq İngilizcəyə tərcümə eləməsindən sonra və məşhurlaşmasına əlaqəli bir şeydir. Weber nə deyir? Bu dəmir qəfəs üzərindən gedək lab. Belə bir terminologiya zaten yayğındır, götürə bilərik. Dəmir qəfəsdən qəsd elədiyi şey nədir? Bu hesablanabilir bilir olmanın, yəni bədənin getdikcə disiplin altına alınmış olmasını, yəni nizami orduların qurulması, manufaktur sisteminin yaranması, iş etikası, məktəblər kimi, yəni bir qurumların ortaya çıxması ilə birlikdə bədən, bürokratiya xüsusilə burada çox önəmlidir Weber üçün. Bunlarla birlikdə bədən rasionalizm, yəni hesablanabilir olan bu qurumların, hesablama qurumlarının hamısı tərəfindən bədən disiplin edilir. Məktəblər, ordular, xəstəxanalar, bu daha sonra Weber'in davamı olaraq Foucault'da bunlar var. Yəni bədən disiplin olunur, siz oradan qaçışınız yoxdur artıq. Buna görə əslində qəfəs deyibdir. Yəni bürokratiyanın bu qədər yayğınlaşmasıyla, rasionallaşmanın bu qədər yayğınlaşması və bütün yaşamın hər yerinə sirayət eləməsi ilə birlikdə insanlar əslində bunun xaricinə çıxa bilmirlər. Çıxa bilməyəcəklər deyə Weber çox qəsvətli bir filosofdur, sosiologdur. Modernlik və insan yaşamının, modern dünyanın gedəcəyi yerlə bağlı çox pessimist bir adamdır. Buna görə qəfəs deyir və oradan çıxışında olmadığını deyir. Bu fikrin davamı Foucault'da, Deleuze'də davam edir. Neoliberal çağda və yaxud da ki, bu panoptikon çağı olaraq adlandırılan şeylər Weber'in əslində davamıdır. Bu gün Orwell'in anlatmış olduğu o hekayə var. Bilirsiniz, 84'də anlatdığı hekayə. Eyni hekayə Weber çox daha sosiolojik olaraq çox daha təməldə anlatıb. Yəni oradan bir qaçışın olmadığını vurğulamaq çalışır. Yəni bu işin etika, protestan etikası son olaraq bir sıralama ilə getsə, protestan etika bir məslək ortaya çıxarır, bir rasyonal kapitalizm ortaya çıxarır, hesaplanabilir kapitalizmdir. Bu kapitalizmin yaygınlaşması ilə birlikdə getdikcə dünyanın ovsunu itir və
dünya ovsunu itməsi ilə, mənanın itilməsi ilə birlikdə və bu rasionallığın yayılması ilə birlikdə bir içindən çıxılmaz bir dəmir yaranır, qəfəsə və yaxud da ki, üstü dəmir qabuqla örtülən bir yerə çevrilir və buradan təbii ki, qurtuluş da yoxdur. İnsanlar çox sevinməsin, yəni. Ya bu seviniləcək bir şey deyil. Həqiqətən də bugün bir tərəfdən bu sistemdən biz qurtulmaq istəyirikmi? Yəni bu qəfəs insan olmaqdan çıxaran bir qəfəsdirmi? Yoxsa bunun içərisində qalaraq insanlığı və ya varlığı davam etdirməkmi lazımdır? Bəlkə də sual budur. Bilmirəm. Bülbülə demişlər, azadlıqmı demiş ki, qəfəsim də qəfəsim. Qəfəsim də qəfəsim. Yəni bəlkə də ona görə yəni o qədər böyük bir qəfəsdir ki bu, o qədər sərt bir qəfəsdir ki, bunu tərk etmək, hani bəlkə protestanlıq bunu həyat içərisində asketizm, dünya içərisində asketizm anlayışı ilə bunu həll edə bilirdi. Bunu həll edib bu qəfəsi öz anlamında, öz içərisində mənalandıranlara nə mutlu. Amma bunun köləsi olmaq da başqa bir dərdir. Daşdəmir, bir kitab tövsiyəsi alım son olaraq. Üstündə kitabın Azərbaycancası var, onu deməyi unutdum. Samir Bulut tərcümə edib Protestan etikası və kapitalizmin ruhunu Alatoran yayınlarından çıxıb. Amma mən bunu tövsiyə eləməyəcəm. Martin Luther'in 95 tezisi Azərbaycan dilində var, Azərbaycan türkçəsində var. İstədiyiniz dildə tapıb oxuya bilərsiniz. 95 tezis protestanlığın təməli ilə bağlı ortaya qoyulan prinsiplər orada var. Onu oxumağı tövsiyə edirəm. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.